16. Söhbət. Qəribədir. Özümü atılmış, tərk edilmiş biri kimi hiss etdiyim bir anda xoşbəxtliyin zirvəsinə çatdım. Arzularım nağıla bənzədiyi halda qəflətən reallığa çevrildi. Küçədə daha şux gəzir, özümü daha güclü hiss edirdim. Eteli olan sevgim günü-gündən artırdı. Əgər ilk dəfə olmağımızı anasından gizlətməyi düşünürdüsə, getdikcə etel dəyişilir, qoy aramızda olanlardan hamı xəbər tutsun, deyirdi. Sevindirici hal idi ki, anası Madame Faisfeller'in də, tələbə bacısı Lalinin də mənə qarşı münasibətlərində əməlli başlı dəyişiklik yaranmışdı. Ürəyim istəyəndə onlara gedir, hətta heç kimdən icazə almadan etellə şəhərə gəzməyə çıxır, bəzən şənbə gecələri kinodan sonra onunla bir qalırdıq. Heç yadımdan çıxmaz. İlk dəfə Etel onlarda gecələməyi təklif edəndə anasının üzünə baxmışdım. Madame Faisfeller də öz növbəsində, əgər bunu Etel istəyirsə, qala bilərsən, demişdi. Həmin gecə ikimiz də səhərə dək sevişmiş, yalnız alatoranlıqda yuxuya getmişdik. Günlər bir-birinə əvəz etdikcə münasibətlərimiz daha da dərinləşir, Etelə və ailəsinə məxsus nə olubsa, hamısından xəbərdar olmuşdum. Mən də öz ailəm, keçmişim haqqında onlara ətraflı danışmışdım. Onun dayıları dəfələrlə Parisə teleqram vurub, onları bir dəfəlik Amerikaya dəvət edirdi. Sonuncu teleqramı hamımız bir yerdə oxuyanda, Madame Faisfeller, artıq bu təklif haqqında ciddi fikirləşməyin vaxtı çatıb, dedi. Çünki hamımız Sovet İttifaqında yahudilərə olan münasibəti çox yaxşı bilirdik. Avropada isə vəziyyət elə də ürəyəçan deyildi. Madame Faisfeller'in də qardaşlarının təklifini yüksək qiymətləndirməsi məhz yahudilərə olan münasibətdən qaynaqlanırdı. Onun ailəvi Nyu-Yorka köçmək təklifini ağıllı addım kimi bəyənsəm də, açığı ürəyimcə deyildi. Boynuma alıram ki, Etellə münasibətlərimizin ən xoş günlərində az qala kəşfiyyat idarəsi ilə olan əlaqələrim də, Madame Lali və oğlu Pascal də yadımdan çıxırdı. Əvvəllər mənə verilən tapşırıqların kiçikliyindən gileylənirdimsə, sonralar tapşırıqların məsafəsindən və çoxluğundan şikayətçi olurdum. Düzdür, bunu açıq-açıqına etmirdim və edə də bilməzdim. Çünki özüm müəyyən sınaqlardan sonra ora qəbul olunmuş, ən əsası isə vətənimə olan sədaqətimi bu növ xidmət etməklə bildirmək istəmişdim. Bizim uşaqlardan ibarət xüsusi bir qrup yaradılıb İtaliyaya göndəriləndə mənim də adımı yazmışdılar. Az qala Eteldən bir neçə aylıq, bəlkə də əbədilik ayrı düşəcəkdim. Yaxşı ki, bölgü vaxtı starşına Vova dayı orada olub. Onun sayəsində qeyri-müəyyən müddəti olan bu ezamiyyətdən azad oldum. Starşına mırıq dişlərini üzümə ağardaraq, bu yaxşılığı üçün ona içki almağımı istədi. Mənsə qoca starşınanın bu həyasızlığına zarafatla cavab verərək, kaş İtaliyaya gedərdim deyib, beləcə yaxamı onun əlindən qurtardım.